Hər vaxtınız xeyir olsun dostlar. Paranormal Fanbucuq Show kanalımıza xoş gəlmisiniz. Bugün mən sizə Rusiyada yerləşən bir dərxanadan danışacağam. İkinci Dünya Savaşında Ruslar əsir düşmüş insanların üzərində xüsus bir təcrübələr keçirmişlər. Və sonradan bu xəstəxanada paranormal hadisələr cərəyan etməyə başlamışdır. Xəstəxanada xəstələr yoxa çıxmışdır. Bu qədər kimi də onların nə ölüsündən, nə dirisindən xəbər var. Sonra da xəstəxanada gecələr insan səsləri, çınqırlara, qışqırıqlara gəlmişdir. Əşyalar öz-özündən yerlərində yaşmışdır. Hadisə o qədər yüksək səviyyədə cərəyan etmişdir ki, Rusiya polisi və Rusiya hökumətinin yaratdığı xüsusi komissiya və mətbuat araşdırma aparsalar da dərxanada olan hadisələr haqqında heç bir nəticəyə qalmamışlar. Bugün dərxanada işləmir. Bugün dərxanada elektrik enerjisi yoxdur. Buna baxmayaraq, hər axşam dərxananın bir otağında işim yanır. Dəfələrlə baxılsa da, içərdə nə bir insan, nə bir işim olduğunu görmüş. Türkiyənin tanınmış YouTube kanallarından olan Nova Prospekti bu hadisəni çəkmişdir. Biz Can Yavuzun çəkdiyi sujeti sizə axırda təqdim edəcək. Əziz dostlar, bu cür videoların tez-tez gəlməsi üçün bizə dəstəyinizi xahiş edirik. Kanalımızın abunə olmağı və dəyərməyi unutmayın.